Gədəbəydə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə Miskinli kəndində qeydə alınıb. Dünən axşam saatlarında meşədən odun yığaraq qayıdan zil 131 markalı maşın çayı aşıb. Nəticədə Qalakənd kənd sakinləri 1964-cü il təvəllüdlü Vəliyev Şahin İsaqoğlu və onun oğlu 1990-cı il təvəllüdlü Vəliyev Etibar Şahinoğlu hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır.